Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam əziz tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saati verilişi efirdədir. Bugünkü mövzumuz ismin yerlik halı, yəni depositive case of noun-dur. Biz bilirik ki, Azərbaycan dilində ismin bir neçə halı vardır, ancaq ingilis dilində əsasən Azərbaycan dilindən fərqli olaraq ismin adlı halı və yerlik halı ifadələri keçir. Və Azərbaycan dilində ismin adlı halı, yəni common case of nouns, elə Azərbaycan dilindəki adlı hala uyğun gələrək, misal üçün a book, a boy, a girl bu kimi sözlərlə ifadə olunur. Yerlik halı isə indi izahatlarımız aydın olacaqdır. Adlı hala digər nümunələrdən e-bag, e-book, hətta sayılmayan isimlərin özləri belə water və s. digər nümunələr şəklində ifadə edilə bilər. Yerlik hal. Yerlik halı ingilis dilində həm genitive case, həm də possessive case şəklində ifadə edilir. Yəni, bizdə irəlidə tapşırıqlarda genitive case və yaxud da ki, possessive case şəklində suallarda fərqli adlarla görsək, biz çaşmamalıyıq. Çünki hər ikisi də eyni mənanı ifadə edir. İngilis dilində yerlik hal apostrof s, apostrof və of ilə ifadə olunur. Tək isimlər də apostrof s-dən istifadə edirik. Misal üçün, the girl's book, yəni qızın kitabı. Burada gördüyümüz kimi girl sözü təkdədir, apostrof s-dən istifadə etmişik. Ancaq qızların kitabları dedikdə isə girls, s, yəni qızlar, apostrof isə onun ın, şəkilçisi Azərbaycanda və books şəklində ifadə edilir. İndi isə keçək yerlik hala aid diqqət yetirməyimiz gərəkən nüanslara. Sonu s hərfi ilə bitən isimlərin yerlik halı bəzən ixtisara düşüb apostrof ilə, bəzən isə apostrof s ilə ifadə edilə bilər. Misal üçün, Dickens apostrof s house şəklində doğrudur və the Dickens sadəcə apostrof house şəklində də ifadəmiz doğru hesab edilir. Yerlik halda soyadların işlənməsi. Yadınızdadırsa, biz ismin cəmlənməsində soyadın bir ailəni bildirməsindəki qanlı uyğunluqlar haqqında söhbət etmişdik. Burada bir soyad əgər bir ailəni bildirirsə, onun əvvəlində the artikalı, sonunda isə s-cəm şəkilçisi istifadə etməsi vacibliyi haqqında qeydlərimizi götürmüşdük. Misal üçün, the Məmmədovs və yaxud da ki, the Browns. Buradakı məna Brownlar ailəsi, Məmmədovlar ailəsi və digər şəkildə tərcümə edilir. Bu halda bir soyad bir ailəni bildirərsə, onun yerlik halı apostrof şəklində, s-dən sonra apostrof şəklində ifadə edir. Car. Burada Brownlar ailəsi apostrof isim istifadə etməliyik. Və yaxud da ki, the Smith car, Smithlərin maşını və yaxud da Brownların ailəsi. Ancaq bir qeydi nəzərinizə çatdırmaq istəyirəm ki, soyadların önündə Mr., Mrs., doktor, professor və digər titullar istifadə edilərsə, onlar bir nəfəri nəzərdə tutduğu üçün burada tək şəkildə, yəni Mr. Brown apostrof S və yaxud da ki, Dr. Smith apostrof S şəklində yerlik halda işlənməlidir. Misal üçün, Mr. Brown's home
Yəni bir nəfərdən danışır. Mr. Brown'un evi, Dr. Smith's car, Dr. Smith'in maşını. Yəni bu halda müqayisə etsək, ailəni bildirdikdə soyad S apostrof, ancaq bir nəfər haqqında danışdıqda apostrof S şəklində işlənməlidir. Mürəkkəb isimlərin hər halda yəli halı sona apostrof S artırmaqla düzəlir. Biz bilirdik ki, defislə yazılan mürəkkəb isimlər cəmlənərkən onun əsas məna bildirən hissəsində cəm qəbul edir. Ancaq yəli halda isə təkdə də, cəmdə də sona apostrof S artırmaqla biz yəli halını düzəltmiş oluruq. The editor in chief's room, redaktorun otağı və yaxud da ki, the editors in chief's room, redaktorların otaqları. Biz təyin edilən ismi sadalanan isimlərlə müqayisəsi haqqında danışarkən bir neçə nüanslara toxunmuş oluruq. Misal üçün, əgər bir isim bir neçə özündən əvvəl gələn sadalanan ismə mənsubdursa, orada sona apostrof S verilməlidir. Misal üçün, Farid and Günay apostrof S book. Çünki kitab sözü təkdədir və bu həmin kitab həm Fəridin, həm Günayındır. Yəni, Fərid və Günayın kitabı. Bu halda bu kitab hər iki ismə mənsub olduğundan bir dənə apostrof S verilməsi mütləqdir. Digər yanlış nümunəyə baxaq. Fərids and Günay's book. Burada kitab təkdədir. Bir kitab həm Fəridin, həm Günayın ayrılıqda apostrof S olmasında yanlış bir ifadə istifadə etmiş olarıq. Və sadalanan isimlərin bədən üzvlərindən danışırıqsa, biz bilirik ki, hər kəsin öz gözü, öz qaşı, öz saçı, öz əli olduğundan bu isimlər təyin edilən və təyin edən haqqında müəyyən mütənasiblik olur. Belə ki, digər isim cəmdə olmalıdır. Misal üçün, görürsünüz burada hands. Hər kəsin ayrı-ayrılıqda əli olduğu üçün Adils, Həsəns and Kamaz hands deyə istifadə etməli. Yəni, Adilin ayrı əli var, Həsənin ayrı əli, Kamalın ayrı əli olduğundan Adilin, Həsən və Kamalın əlləri şəklində yəli halımızı düzəltməliyik. Bura kimi danışımıza bildirmişdik ki, yəli halımız apostrof S ilə düzəlir. Bəzən isə yəli hallarımız of ilə düzəlir. Əksər hallarda cansız məfhumları bildirən isimlərdə bu hadisə baş verir. Bir tərəf canlı, bir tərəf cansız olarsa burada həm apostrof S, həm S apostrof of ilə və yaxud da ki, hər iki tərəf cansız olarsa isə of ilə yəli halının düzəlməsi mütləqdir. Misal üçün, the girl's voice, qızın səsi, the voice of the girl, qızın səsi eyni tərcüməyə gəlir. The boy's name, oğlanın adı, name of the boy, oğlanın adı doğrudur və yaxud da ki, the street of the city, şəhərin küçəsi şəklində doğrudur. Sonra biz qeyd etməliyik ki, bəzən yəli halda mənsub olunan isim məkan, zaman, məsafə bildirir. Bu kimi isimlər cansız məfhumları bildirsə də apostrof S-dən istifadə edirik. Misal üçün, today's newspaper, bugünün qəzeti, gördüyümüz kimi hər iki tərəfdə də isimlər cansızdır. The moon's light, ay işığı, the city's council, şəhərin şurası və yaxud da ki, şəhər şurası, yesterday's magazine, dünənin jurnalı, sun's ray, günəş şüası və yaxud da ki, sun's rays, günəş şüaları şəklində ifadə edilir. Burada isə diqqət yetirməyimiz gərəkən zaman mənasında digər sözlərimizi yəli hal artırdıqda onun tək və yaxud da ki, cəm olmasına mütləq şəkildə diqqət etməliyik. Tapşırıqlarda bu hissədən bir çox suallarımızla rastlaşmış oluruq. Misal üçün, mas sözü təkdə olduğu üçün mas bura kimi bir ayı nəzərdə tutur və orada apostrof S istifadə etməliyik. Çünki biz bilirdik ki, təklərdə apostrof S, cəmlərdə S apostrof istifadə edilir. Bir ayın səyahəti, yəni bir aylıq səyahət, a month's vacation düzdür. Və yaxud da ki, two days holiday, fikir verdiyiniz kimi burada day S apostrof oldu. Nə üçün? Çünki onun təyin edicisi two rəqəmidir, birdən vahiddən çoxdur. O şəkildə cəm S apostrof şəklində iki günün tətili, iki günün
günün bayramı şəklində ifadəmiz düzgün hesab edilir. Və yaxud da ki, a week's journey, a tək isim apostrofes və yaxud da ki, 3 days trip, 3 olduğu üçün, 3 rəqəmi olduğu üçün vahiddən böyük, s apostrof şəklində yerlik halımız düzgün şəkildə ifadə edilmişdir. Yer məkan bildirən sözlərin yerlik halı bəzən ondan sonraki ismin ixtisarı ilə də istifadə edilə bilər. Yəni, burada əgər gil mənası varsa da ondan sonra söz istifadə edilməz. Misal üçün, she is at my uncle's. O, dayım gildədir. Bu halda my uncle's, yəni dayım gilin evi, bilirik ki, dayım gildən sonra məkan sözü gəlməsi mümkündür və həmin sözün ixtisarı ilə də biz yerlik halımızı düzgün şəkildə istifadə edə bilərik. Və yaxud da ki, at the doctors, at the butchers bu kimi sözlərdə biz düzgün formada yerlik hal formasını qəbul etmiş ola bilərik. Və bəzən elə sözlər vardır ki, biz onlara qaydasız şəkildə cəmlənən isimlər demişdik, cəm isimlər haqqında danışarkən bunlar kökdən dəyişərək cəmlənən isimlərdir. Misal üçün, a man, men, a woman, women, a child, children və digərlər aiddir. Bunların yerlik halı təkdə də, cəmdə də apostrof s vasitəsilə düzəlir. Yəni, a man, apostrof s dream, men, apostrof s dream doğrudur. Ancaq biz bir öncəki izahatlarımızda bildirdiyimiz kimi cəm isimləri s apostrofla düzəlir, yəni sadəcə apostrofla düzəlir. Bu qaydamız həmin qrammatik quruluşa tabi deyildir. Çünki kökdən dəyişərək cəmlənir və digər cəmə ehtiyac duyulmur. O səbəbdən bu şəkildə düzəlmiş yerlik halımız səhv hesab edilir. Bu haqda bir öncəki məlumatlarımızda da danışmışdıq. Belə ki, yer, məkan və yaxud da ki, sənəd peşə bildirən isimlərin yerlik halında təyin olunan isim ixtisara düşə bilər. Bunlara nümunə olaraq biz bayaqları qohumluq əlaqələrini bildirən at my uncles demişdik. Ancaq digər nümunələrdə isə the bakers və yaxud da ki, the green grocers, the butchers və digər nümunələri misal çəkə bilərik. Gəlin indi isə qrammatikamıza aid, qaydamıza aid test tapşırıqlarına baxaq. Birinci sual, which variant is wrong? Hansı variant səhvdir? Baxaq, A variantı, the owners of the restaurants, restoranın sahibi variantımız düzdür. Çünki bir tərəf canlı, bir tərəf cansız olarsa həm of ilə, həm apostrof is, həm s apostrof ilə biz düzəldə bilərdik. Yəni, halımızı ikinci, the decision of government, dövlətin qərarı variantımız düzdür. The government decision, yenə də variantımız eyni mənanı ifadə etdiyi üçün düzdür. The company's success, şirkətin uğuru, bu halda da bu şəkildə yerlik halımız doğru hesab edilir. Ancaq Y variantına baxsaq, the owners, owner sözü bilirik ki, sahib deməkdir. Owners, sahiblər cəmdədir və cəm ismə yenidən apostrof s verilməsi düzgün hesab edilmir. O şəkildə the owners s apostrof restaurant ola bilər, sahiblərin misal üçün restoranı və yaxud da ki the owner apostrof s restaurant şəklində yerlik halımızı ifadə etməli idik. Bu şəkildə variantımız səhv hesab edilir. Keçən növbəti tapşırığımıza choose the correct variant, düzgün variantı seçin. Biz xatırlayaq ki, bir soyad bir ailəni bildirirsə də önündə the article, sonunda s apostrof şəklində bir soyad bir insan haqqında danışarsa burada titullardan istifadə edilirdi. Mr, Mrs və yaxud da ki, doctor, professor və digərləri. Və testə baxaq. The White's apostrof son düzdür. The Brown's child, the, yəni bir soyadı bildirdiyini məlum edir bizə. Burada apostrof s yox, s apostrof olmalıydı variantımız səhv. Sonra Mr. Brown's, az öncə də xatırlatdığımız kimi titullarımız bir insanı nəzərdə tutduğu üçün burada apostrof s şəklində olmalıydı.
üçüncü bəndimi səhv və The Earth Climate, dünyanın iqlimi, yer kürəsinin iqlimi variantımız düz. 1, 4, A variantı. Növbəti sualımıza keçək. Choose the sentences with the correct form of genitive case. Yerli halda olan düzgün cümləni seçək. Xatırlatmaq istəyərdim ki, bu kimi cümlələrdə biz isimlə isim arasında və yaxud da ki, zamanla, yəni zamanı bildirən day, today, yesterday və digər ikinci isim arasında olan variantlara baxmalıyıq və bəzən cümlənin önündə apostrof s verir, həmin apostrof s-imiz bizim yerli halımız olmasa da cümlədə ikinci bir apostrof s olur və yaxud da ki, of olur, həmin cümlələrə diqqətlə nəzər salmaq mütləqdir. Və apostrof s-dən sonra fiil 3 və yaxud da ki, fiil, bəzən fiil ing-imiz, ing ilə yazılan sözlərimiz isim də ola bilər, fiil də ola bilər. O halda olan variantlara daha çox diqqət yetirməyimiz mütləqdir. Gəlin baxaq, bir, it is, biz bilirik ki, it is yəni əvəzlik və izin qısa formasıdır. Bu şəkildə yerli hal düzələ bilməz. Ancaq ikinci və yaxud qeyd etdiyim kimi bir cümlədə birinci variantda it is gördüyü bu aid deyildi. İkinci variantda keçməməliyik cümləni ətraflı nəzər yetirməliyik. Belə ki, buradakı people apostrof is hatred bu artıq bizdə yerli hal hesab edildiyi üçün bəndimiz doğru hesab ediləcək. Və ikinci bəndimizdə let's, biz bilirik ki, let us-ın qısasıdır. Bura yazım, let us-ın qısasıdır, let's. Və bu halda heç bir yerli haldan söz gedə bilməz. Ancaq cümlənin digər hissəsində isə yerli halı görmüş oluruq. Nearest bakers immediately bu halda düzgün hesab edilir. Gəlin indi isə üçüncü bəndimizə baxaq. Bu kimi cümlələrdə diqqət yetirməliyik bu fiil üstə gələk ing-nin gerund şəklində olub bizdə yerli hal düzəldib düzəltməməsinə. Belə olduqda biz həmin cümlədə əgər xəbərimiz cümlənin tərkibində digər hissədə yer alıbdırsa da, misal üçün made görürük ki, make fiilinin keçmişi və biz baxırıq ki, cümlədə bir mübtəda bir xəbər var. Bu harda apostrof s ifadə olunan hissəmizi biz yerli hal kimi nəzərdə tuturuq. Düzdür, əlbəttə ki, biz bunu tərcümə ilə də işləyə bilərik, amma bəzən ola bilər ki, elə bir sözlər olar. O sözlər qarşısına aciz qalarıq, tərcüməsini başa düşmərik. Həmin cümlədə digər bir fiil axtaraq. Fiil əgər olmasaydı bu cümlədə, buradakı indiki davam edici zaman hesab edilərdi. Misal üçün, George's leaving the city made us unhappy. George'un şəhəri tərk edişi nə? George'un şəhəri tərk edişi bizi məyus etdi. Biz burada baxırıq ki, George's leaving yerli hal kimi istifadə edilir. Və the employees need 5 days leave to relax. Buradakı sözümüzdə fikir veririk, əgər 5 miqdar sayımız varsa, deydə s apostrof olmalıydı. Variantımız səhvdir və we are ready for today's meeting. Today's meeting bugünün bir günü nəzərdə tutduğu üçün apostrof s şəklində yerli halda istifadə edilməlidir. Variantımız olacaq 1, 2, 3 yəbəndi. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saati verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun. We'll be right back.